bir dev adına, hoş sevinsin her bir ana. Kurban olum Azerbaycan, bu müqəddəs torpağına. Tatlı bir gün dev adına, hoş sevinsin her bir ana. Qabağa, başla. Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin qeyd olunması ilə bağlı bilirsiniz ki, məktəbdə tədbirlər planı hazırlanır. Tədbirlər planında müxtəlif məsələlər öz əksini tapıb. İdman sahəsində isə nəzərdə tutulan məsələlərdən birisi də məktəbin müxtəlif sinif şagirdləri arasında futbol yarışının təşkilidir. Bugün həmin yarışın final mərhələsi həyata keçirilir. Ona görə də mən sizin hər birinizə, hər bir komandaya uğurlar arzulayıram. Təbii ki, burada futboldur. Burada qalib də ola bilər, oyun heç işlə də nəticələnə bilər. Amma hər halda sizin bu oyuna qatılmağınız özü bir uğurdur, özü bir müvəffəqiyyətdir. Hamınıza, hər komandaya mən ayrı-ayrılıqda uğurlar diləyirəm. Adın nədir sən? Ora deyirəm. Adın nədir sən? Qaya. Qol vursun. Bax, deyirəm mən sənə hədiyyə verir. Vura biləcəksən. Üçdən qızı qızı oxuyur. Futbolçu 3 yaşı var. Gələcəyin futbolçusu. Seyirəmən. Buna. Bu belə klub. Dök. Hadi çek sen. Hemen. Yazmamı çek.
Sabi, çek çıkan. Her oyun, her işte. Bir dakika, ayma getirdiler. Gel beni vereyim, ne Ustavi, ustavi to! Ustavi, ustavi to!
dalavuç. Tam. Lan. Buradan çıkartsınlar bunu. Tamam başlayalım. Yeah!
Şey top bırak da. Gel o serserma sen Allah sen gel.